Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Tanınmış meyxanaçı Elnur Valiyev vəfat edib. Axşam Nüktaz xəbər verir ki, bu barədə onun yaxınları sosial şəbəkələrdə məlumat yayıb. Bildirilib ki, meyxanaçı uzun müddətdir şəkərli diabet, xroniki böyrə çatışmazlığından əziyyət çəkib. Qeyd edək ki, Elnur Valiyev bir neçə gün öncə toydan çıxarkən halı pisləşərək komaya düşmüşdü.